Biz materialında hər nə varsa onu sevirəm. Ölçüsü SD, tanklı və bir balaca kvadratı da var. İstəsəniz altına köynəklə də kombinə edə bilərsiniz. Tək edə bilərsiniz. İnşallah əndə də görəcəksiniz. Keçək, o birisi bağlamaya. Ən sevdiyimdir. Standart ölçüydü. Qəşəkdir. Qol hissəsi baxın, çox incə. Biləkdə belə darlaşır. Belə öncə rəngi də rəngimə yarışacaq. Keçək. Tamam. Bu isə dondur. Nikotinə şalvarını da geyinə bilərsiniz. Standart ölçüdür.